Baş Prokurorluq qarşısında etiraz aksiyası keçirən vətəndaşların problemindən xəbər tutanda açığı deyək ki, təəccübləndik. Səbəbi də insanları aldadıb rüşvət, pul almanın belə demək mümkünsə yeni üsulu idi. Sakinlər iddia edirlər ki, 4 il öncə onlar Nərmanov İcra Hakimiyyəti və Gözdən Əlillər Cəmiyyətinin sədri Səmiyar Abdullayev tərəfindən aldadılıblar. Belə ki, tikilməkdə olan binadan mənzillər alıblar. Deyiblər ki, binanın 2 mərtəbəsi Gözdən Əlillərə veriləcək, qalan mərtəbələrdəki mənzillər isə satışa çıxarılıb. Sonra məlum olub ki, bina yalnız Gözdən Əlillər üçün tikilir. Sizə ev verməlidirlər Gözdən Əlillərə, ancaq pul da vermişsiniz, ev vermirlər, yoxsa necədir? Pul da vermişik, ev vermirlər, sərəncam veriblər, hamısı qalıb. Dəfələrlə şikayət eləmişik, xeyir yoxdur. Bəs pulu nəyə görə alıblar? Əsas məsələ budur. Bizdə sosial vəziyyətləri çətin olan ailələr kimi pul aldılar. Adam başına 30 mindən 100 minə qədər. Amma əslində bu bina sosial təminat üçün tikilməmişdi, sadəcə Gözdən Əlillər üçün. Dedilər ki, 3-cü, 4-cü mərtəbələr əlillər üçündür, qalan mərtəbələr sosial vəziyyətləri çətin olan ailələr üçündür. Və bu mənbələr bizi aldatdılar. Əvvəlcə beh aldılar 5 min, 10 min, 15 min arası. Sərəncamı gətirdilər bizə. Bizi onlar dedikləri yerə qeydiyyata aldılar, şəxsiyyət vəsiqəmizi dəyişdilər. Sonradan bildik ki, bunların aldıqları yer əlillərin yataqxanasıdır, qeydiyyata aldıqları yer. Və sonradan bildik ki, bizi əlil kimi qeydiyyata alıb və əlil kimi ev növbəsinə götürüblər. Bunu hörmətli Prezidentimiz İlham Əliyev cənablarının çıxışından sonra biz anladıq və başladıq pulumuzu tələb eləməyə. Və o vaxtdan bu vaxta qədər tələbimizə baxmayaraq, haradasa aprelin ayının əvvəlindən bütün orqanlara müraciət eləməyimizə baxmayaraq, heç bir tədbir görülmür, pullarımızın arxasına keçiblər, vermək istəmirlər və bizə şərböhtən atırlar. Pulları birbaşa yığan adamı... Kimdir, yəni pulları yığan kimdir? Pulları yığan adam Nərmanov İcra Başçısının və Səmiyarın birbaşa göstərişindən Məzahir Nəsibov və həmin adamı Nərmanov rayon icra başçısı xaricə göndərib, aradan çıxartırıb, fakt kimi ortadan götüzdürüb. Və bugün hər bir məsələdən imtina edir və biz pulları tələb eləməyimizə baxmayaraq, bugünə qədər bizi qəbul də eləmək istəmir və bütün məsələlərdən imtina edir. Bu məsələdə Bakı Şəhər İcra Hakimiyyətinin də əli var. Bu məsələdə Nərmanov rayon İcra Hakimiyyətinin bir neçə bölmələrinin də əli var, əlaqədar qurumların əli var. Və bütün orqanlar demək olar ki, Abidin Fərzəliyevi korrupsiya işini müdafiə edirlər. Və bugündəki tələbimiz odur ki, baş prokuror və yaxud onun müavini bizi qəbul eləsin. Bizə elə gəlir ki, heç bir məsələ aydınlaşdırılmır bizimlə, yalnız bizə qarşı şərböhtənlər atılır. Bugün qəbul eləyiblər sizi? Xeyr. Və ona görə də piket təşkil eləməyə biz məcbur olduq. Bizi əgər bir həftə ərzində qəbul eləməyəcəksə, biz məcburuq daha geniş formada piket keçirməyə. Pulu verib 4 ildir kirələrdə qalmışıq. Nətər oldu verdiniz? Yəni bu pulu sizə məcbur aldılar yoxsa? Ariya dedilər ki, əlillər evindən pul yığırlar. 2 gün içində sənəd düzəltdilər. Nə pul verdilər, nə ev verdilər. Qaldıq çöllərdə. Yəni siz əvvəldən bilmirdiniz ki, bu evlər əlillər üçün? Bilmədik. Bilsək nə var idi? Bilsək verməzdik. Sizə nə qədər zərər dəyir? Çox, 4 dənə, 5 dənə ev üçün 250 min. Necə, 5 dənə ev almaq istəyirdiniz? Qohumlara. Bacı qardaşlarımı yığılır. Yox, sizin özünüzdən dəyif, ziyan, sizin özünüzdən dəyif. Mən özüm 2 ev almışam. 2 ev almışam. 120 min. İstəyiniz səni. Bunlar bu gəlir. Dağılış, dağılış. Yanmıyor burada. Çək, çək. Yanmıyor. Ay, sana, bana gelin burada. Qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.